Ötən gün Qazax rayonunda yerləşən ticaret mərkəzlərindən birində baş verən yanğın nəticəsində 4 mağazaya ziyan dəydiyi müəyyən edilib. Qərb xəbərin hadisə yerində olan müxbirinin verdiyi məlumata görə, yanğın zamanı xəsarət alan olmasa da, sözü gedən obyektlər tamamilə külə dönüb. Top, yani top taklı olmuyor, toptan falan. Top var, ne taklı? Işığımız, ışığımız döndürmüş. Toktan mı olup, neden olur? Yanğının qarşısının alınmasına dərhal Fövqəladə Hallar Nazirliyinin Qazax rayon yanğından mühafizə hissəsinin qüvvələri və 2 yanğın söndürən maşına cəlb olunub. Qısa qapanmanın səbəb olduğu ehtimal edilən hadisənin əməliyyat şəraiti qiymətləndirilərkən, obyektlərin bir-birinə bitişik olması səbəbindən digər obyektlərə keçmə riskinin yüksək olduğu müəyyən edilib. Dəymiş ziyan araşdırılır. Tünsali İmanqızı, Rüyal İslam, Amir İsmail qızı,